Həyat yoldaşından ayrılan və iki əlil övladına aliment ala bilməyən Əsgər və Mehriban Ağabala qızı Kanal 13-ə müraciət edərək bildirib ki, keçmiş həyat yoldaşı və qardaşları onu təhdid edirlər. Mənim iki evladım var. Oğlum Anardır, ömürlük əlildir. Kızım Fatimədir, hələ uşaq da əlildir. Özüm ikinci qrup əlilim. Əlilliyimə görə mənim yoldaşım İsmailov Azər Qəzənfər oğlu. Gedəbəyin Şəkərbəy kəndində ailə qurmuşdum, gəlin getmişdim. Onun əlinin sənəti ilə binə evləri törtoşun çəkdiyinə görə dizaynikdə məşğul oldu. Qardaşım Mustafa Zıbda yaşayır, bir qardaşı İlqar yaşayır, bir də özü Azər İsmailov. Onlar maşın bazarına maşın alıb satırlar, Rusiyadan gətirir burada satırlar. Ona görə onun işi keçir puluna görə, əlinin sənətinə görə. Cana Fikrət Məmmədovun yanında Ədlə Nazirində General Nazim Xəqəni İlqar Cəfərov indiki keçmiş Nurəddin Mustafayev Gədəbəydə Məhrif Kazımov Hakim Füzuli Mirzəquliyev Gədəbəydə o da Elxan İcraçı mən onlara bildirirəm ki axı Mehriban Əliyevin qaralı var axı Bu xəstə uşaqlara alimentin verilməyinə görə qaral çıxartır. O, Ədlə Nazirində, Gədəbəydə Məhrif Kazımov, Füzuli Mirzəquliyev, Ədlə Nazirində General Nazim, Xəqəni Müstəntik, İlqar Cəfərov, onlar mənə bildirirlər, siz yuxuzda görürsünüz Mehriban Əliyevin dediyini, heç bizi eşitməmişik. Ədlə Nazirində bunu mənə deyirlər. Mənim keçmiş həyat yoldaşım İsmailov Azər Qəzənfər oğlu Sumqayıtda bağlarda istansiyasında yaşayır. Aldığı, mənim üzr istəyirəm bağışlayın, mənim üstümə alıb gətdiyi qadın minəm gün ildə gün aydır. Sumqayıtdan onun mindir uzun ağ cipinə Azərin öt cipi var. Öt cipi başqasının adındadır. Götürür gəlir Zabrat Kəsəbəsinə, üstümüzə hücum eləyir. 15-ci bölmənin polisləri olsun, savunçunun polisləri olsun. Ben qalıram, boşlu çıxıram, onun puluna görə, onun sənədinə görə tökülürlər üstümüzə. Və buranın istiqət çəkdiyimə görə, özüm 50 il xəst olduğuna, uşaqlarım 50 il xəst olduğuna görə çoxu onu bilirəm, üzr istəyirəm qalqımdan. Mənim kızım Fatimə mənim boyunda 3 aylıq idi. İndi kızım Fatimə 2005 sentyabrın 14-cü dədi, 17 yaş, 16 yaşın içindədir. Ancaq o gündən bəri bunun əlinin sənətinə görə, bunun əlinin puluna görə vəkillər, hakimlər, polislər hamısı ondan əl verdilər. Aliment ödəmir, kasıb bala yetimlikdən böyüdüyümə görə onun atası, anası məni qəbul eləmirdilər. Onları mən bilirəm. Mehriban Əsgərova həyat yoldaşından ayrıldığı vaxtdan bəri cəmi ona iki dəfə cüzi məbləğ pul verildiyini bildirib. O, Prezident İlham Əliyevə birinci vice Prezident Mehriban Əliyevəyə müraciət edib. 470 manat pul ayrılıb mənə, bir dəfə 23 manat verildi mənə, bir dəfə də 116 manat mənə pensiya verildi. Ondan artıq görməmişəm. Xahiş edirəm, Cana Prezident, Mehriban xanım, axı sən birinci Allah, ikinci sizsiz. Belə yataq xəstə uşaqlara siz kömək edirsiniz. Mən bu adını çəkdiyim adamların cəzalanmağını istəyirəm. Bəli, mən gəlmişdim burada Hakimlər Şurasına, Füzuli Mirzəquliyevdən, Gədəbəydə, Məhrif Kazımovdan şikayətçiyəm. Tək onlardan yox, adlarını çəkdilərim, hamısından şikayətçiyəm. Bu adam Sumqayıtda Bağlar küçəsində yaşayır, neçə illərdir, ailə də orada qorub, günü öldürməyəm, gün həyatı. Özə şəkilidir, atası Rafiqdir, qızıdır. Onların mən puluna görə Gədəbəydə Elxan İcraçı o mənə bildirdi. Bizdə günah yoxdur. Mənim keçmiş ərim Azərin sənətinə görə, puluna görə bunu yuxarıdan əmr verirlər. Axı mən onlara bildirirəm axı Azərbaycanın ən gözəl xanı Mehriban Əliyev. Axı qaral çıxardı baxı əlil xəstə uşaqları Əmək Nazirində ailə qadınlar O uşaqlara xəstələrdə maraqlansın. Nə ailə qadından, nə Bahar Muradovdan, nə keçmiş İcran Hüseynovdan, nə savunçuda icrada heç birindən mən onlardan kömək görmürəm. Mənim gördüyüm yumruq təpikdir, məni dəlxanəyəcə, türməyəcə yazdılar. Xahiş edirəm sənə, Mehriban xanım, yalvarıram sənə, cənab prezidentimiz, harayımıza çatan cənab prezidentimiz.
sizin adınızı mən məhkəmədə, sizin adınızı polisdə, Ədla Nazirində sizi yaxşı deyəndə sab mənə yer, tökülürlər üstümə, deyirlər onda sən onlara yaxşı dedikərək ora. Sən onları belə deyirsən mənə Mehriban xanım, cana prinsip kömək eləyib, ona ora sən onda sən bizdə kömək görmüşsən. Axı mən köməyi atam. Mənim evlatlarımın, özümün birinci Allah, ikinci Mehriban xanımdan görmüşəm kömək. Mən indiyəcək, necə deyim sənə, cana prinsip İlham Əliyevdən yaxşılıq görmüşəm. Mənim evlatlarımı da, özümü də vaxtı vaxtında müalicə də eləyirlər. Uşaq həkimlərindən razıyam, Allahım razı olsun. Mən yalvarıram canan prinsipimə, mən yalvarıram Mehriban xanımıma. Mənim hər ay, vaxt, hər saat, hər dəqiqə əlil xəstə uşaqların, kimsəsizlərin, yaralı soldatlarımızın, şəhid anaların yanında olan cana prezidentimiz Mehriban xanıma yalvarıram. Mənim iki balalarımı da qabul eləsin, məni də qabul eləsin. Məni o polislər mənə deyirlər, sən qaynata evində, qaynatan gördüyü işləri, yoldaşın Azər, qaynım Mustafa İlqar tutduğu işləri sən açıb, mən onlara demişim, onlar nələrdən məşğul edir. Ona görə onlar mənə deyirlər, sən onu açıb kesən, tozdakı uşağı yandırdılar kimi tutdular ki, günahsızı tutdular, günahlı tutulmur. Sənlə sənin evlatları da yandıracaq, özün kimsəsiz tək qadınsan, qanın da batacaq, belə səni döyürük, salırıq başıma meşoğa salıb döyürlər. Səni neynəmişik, kim bizi tutublar ki? İndi bizi tutalar. Ona görə mən də yalvarıram prezidentimə. Mənim iki evlatlarımın harayına çatsın. Mən prezidentdən razıyam, Allahım razı olsun. Ancaq prezidentdən aşağı oturan nazirlərdə, ondan aşağı oturan məhkəmələrdən, polislərdən nə razıyam. Xahiş edirəm cana prezidentimlə, Mehriban xanımla. Bunları necə deyim sənə? Cəzalandırsın. Bunları işdən azad eləsin. Neçə illərdir Fikrət işdə oturur. Bizdir, mən Fikrət mən görməmişim Ədlə Nazirin. Nə də ondan mən nə acı söz, nə şirin söz eşitməmişəm. Mən onun, ancaq onun işçiləri, İlqar Cəfərov, onlar ondan sonra Nazim Gernal, Ədlə Nazirində, Suraxan, Yasamaldakı Ədlə Nazirində, onların dediyi mən deyirəm, Xəqəni Müstəntiqin, onların dediyini deyirəm mənə. Bu qararı çıxardan Fikrət Məmmədov.